hamileli və artıq çəki. Uşağa demək, gələn qanın axını az olduğu üçün bütün daxili inkişaf ləngiməsi bilinmənin birinci səbəbi olacaq. Abort və yaratdığı fəsadlar. İltihabı xəstəliyə belə gələ bilər. İltihabı xəstəliyin nəticəsində təbii ki, borular tutulur və qadında sonsuzluq yaranır. Uşaqlarda süd dişi problemləri. Rengenoqram müayinəsi olunmalıdır uşaq 6 yaşında, 6 yaş, 9 yaş arasında. Bu mütləqdir. Bütün bunlar mən anayam da. Xanım ikinci evladı istəmirdi. Sonradan məlum oldu ki, ikinci evladı istəməmənin səbəbi onun artıq çəkisi imiş. Gördü ki, anam və mən ikinci evlad arzusundayıq. Yoldaşım hamilə qalmağa qərar verdi. Və indi çalışırıq ki, anam və mən onun çəkisini stabil saxlayaq. İnşallah Allahın və həkimlərin köməkliyi nəticəsində evladımızı sağlam qucağımıza ala bilərik. Gəlinimin ikinci hamiləliyidir. Birinci hamiləlik normal keçib. Birinci uşağı ana südü ilə qidalandırırdı. Ona görə elə özümüz də dedik ki, yeməyinə fikir verir, uşaq qidalansın, uşaq əsas uşaqdır. Yəni, özünə fikir vermədik ki, o çəki artıracaqdır, dinləyəcək. Şimdi ikinci hamiləliyidir, düzdür, narahatıq, çəki problemi var. Amma istəyirik ikinci evlad normal dünyaya gəlsin. Gəlin də sağlamdır, amma biraz çəki artığı narahatçılıq törədir. Biraz çəki problemidir, o bizi narahat edir. Piylənmə ən çox yayılmış lipid mənşəli pozğunluqdur. Xəstəlik reproduktiv yaşda olan qadınların 21-28%-ində rast gəlinir. Onun yayılma tezliyi artmaqda davam edir. Keçid mərhələ sayılan piylənmə, artıq çəki 34-39% xəstələrdə qeyd olunur. Mamalıq və ginekologiya sahəsinin mütəxəssislərinin müşahidələrinə əsasən, hamiləlik zamanı piylənməyə 15.5-26.9% tezliklə rast gəlinir. Ən ağır proqnoz xəstəliyin 3-cü dərəcəsində müşahidə olunur. 4-cü dərəcə piylənmədən əziyyət çəkən xəstələrdə hamiləlik və doğuş çox nadir hallarda izlənilir. Artıq çəkidə olan hamilələrimiz nəyə diqqət etməlidir? Əgər hamilənin çəkisi, bədən çəki kilo indeksinə biz nəzarət etməliyik burada. Əgər bu indeks 30-dan yüksək olarsa və biz belə hamilələrimizə piylənmə diaqnozu qoyuruq. Deməli, piylənmənin birinci, ikinci, üçüncü dərəcələrini qeyd edirik. Piylənmənin birinci dərəcəsində 30-dan aşağı, demək bir qədər, 40-a qədər, 40-dan yuxarı ikinci dərəcə və ondan da yuxarı üçüncü dərəcə diaqnozunu qoyuruq. Və hamilələrimiz bu dövrdə bətinlərində övlad olduqları üçün bunlar dietaya yəni əməl etməməlidirlər. Yəni dietada zülal mübadiləsinin pozğunluğu, sudus mübadiləsinin pozğunluğu, karbohidrat mübadiləsinin pozğunluğu bu kimi hallarla rastlaşdığımız üçün və bu da dölə mənfi təsir göstərdiyi üçün bunların qidalarda nəyə diqqət etdirmələri vacibdir. Nəyə diqqət etməlidir hamilələrimiz? Əsas birinci, səhər tezdən demək, saat 8-də bunların səhər yeməyi olmalıdır. Hamilələr saat 8-də qidanı qəbul etməlidir. Ancaq qidadan əvvəl 2 stəkan suyu qəbul etmələri məsləhətdir. Nəyə görə? Çünki bu mübadiləni sürətləndirir. Səhər qidası nə qədər qəbul etsələr, biz bunu məsləhət veririk ki, 2 stəkan suyunu qəbul elə. Nə qədər qida qəbul edirsən, eləməyə bacararsan. Buyur, qəbul et. Ancaq bundan sonraki rasionda, demək 8.00-da, 1.00 və 6.00-da hamilələr qida, səhər, günorta, axşam yeməklərini qəbul etməlidir. O arada ancaq onların qəbul etdiyi qidalar, demək artıq miqdar mayı nə qədər qəbul eləsələr o qədər olur. Yəni hamiləliyin göstərişinə uyğun olaraq mayını deyirəm və bu arada meyvə, tərəvəz, bol su istifadə etməli olarlar. Bununla yanaşı immunitet aşağı düşməsin deyə hamilələrimiz
Demek tərkibində zülal olan qidalardan daha çox istifadə etməyi bacarmalıdırlar. Bu zülal olan qidalar həm də ki, demək, burada yaşıl bitkilərdə daha çox zülallarımız var. Lobyadır, soyadır, paxladır, bunlardadır, ət məhsullarıdır, gündə 200 qram. Onsuz da bunların həm dərdinə tələbatını ödəyir, həm də ki, zülalı tam almış olurlar. Və zülal mübadiləsi, karbohidrat mübadiləsi tənzimləndiyi üçün artıq bunlarda qida etkisi, nə qədər karbohidrat qəbul etsələr də belə, bunlarda enerji etkisi olduğu üçün arıqlamağa doğru meyilli olurlar. Və ən çox da hamilələrimiz, demək 4-dən 5-in yarısına saatlarda bacardığı qədər karbohidrat, nə qədər indi bədənləri tərəb eləyir, qəbul etsinlər və 6-dan sonra bunların karbohidrat qəbul etməsi olmasın. Yəni. Çörəkdir, yəni xəmir xörəkləridir. Kartofdur, ikinci qida sayıldığı üçün, yəni bunlardan az istifadə etsələr daha məsləhətə uyğundur. Əsas qəbul edəcəkləri meyvə, daha çox da meyvələri belə qida kimi yox, maye halında, şirə, meyvə şirələri halında qəbul etsələr daha məsləhətdir. Və biz ən çox hamilələrimizə həm dəmirə görə bunu əvvəllər məsləhət görərdik, həm də ki, piylənmə olmasın deyə alma sokunu, alma şirəsini gündə bir stəkan qəbul etmələrini həmişə biz məsləhət görmüşük. Üzümdür, banandır, əncirdir bunlardan uzaq olmasını kənar edirik ki, yəni bunlar daha çox orqanizmdə piylənmə verən meyvələrdən hesab edilir. Demək, əgər bunlar bu əməl etməsələr biz dediklərimizə, qida rejiminə, qida rasionuna, piylənmənin dərəcəsi sonsuz dərəcədə artar və uşağın yəqin ki, uşağa olan dövr edilən qanın miqdarında da burada tələbat çox olacaqdır. Uşağa, demək, gələn qanın axını az olduğu üçün bətin daxil inkişaf ləngiməsi piylənmənin birinci səbəbi olacaqdır. Və bundan başqa, əgər belə ləngimə olarsa da, biz buna nə lazımdır, düzdür, eləyirik, yardım edirik, vəziyyətdən çıxarmaq istəyirik. Amma bu, sonradan hipoksiya halında doğulan uşaqların daha çox belə hipoksiya vəziyyətində olan uşaqlarla rastlaşmış oluruq biz doğuşda. Bundan düzdür, antenatal yox, belə olan halda neonatal yəni ölümlərlə rastlaşır. Çünki uşaq doğulur, hipoksiya çatmamazlığı, bətin daxil inkişaf ləngiməsinin bir hissəsi. Yəni biz bunları artıq tam sağlamlığını təmin edə bilmirik belə olan halda. Buna görə də yəni piylənmə xəstəlikləri ilə, dölün inkişafdan qalması ilə, başqa problemlərlə rastlaşmayaq deyə biz hamilələrimizə piylənməyə adi baxmasınlar deyə onları daim nəzarətdə olsunlar və bizim dediklərimizə əməl etmələrini arzulayırıq. Bu mənim ikinci hamiləliyimdir. 3 yaşımda bir oğlum var. Ara verməyimin səbəbi odur ki, evladımı ana südü ilə qidalandırırdım. Bu da məndə artıq çəkiyə səbəb oldu. Vaxtlı-vaxtsız yemək yeməyimin nəticəsində gördüyünüz kimi artıq çəkim əmələ gəldi. Sonra əvvəllər fikir vermirdim, deyirdim ki, normal idi, uşağımın, əsas uşağımı qidalanmağıdır. Sonradan gördüm ki, mənə pis təsir edir artıq çəki. Bəzi stomatik xəstəliklər hamiləliyin gedişinə təsir göstərə bilər. Ağır pozğunluqlarda dölün bətin daxili inkişafdan qalması baş verir. İştirakçımız Şəhla da patoloji hamiləlik keçirirdi. Artıq çəki və yaşı onu risk qrupuna aid edirdi. Həkimi Şəhlanı müalicə ilə daimi müşahidə altında saxlasa da hamiləliyini davam etdirə bilmədi. Dölün bətin daxili inkişafdan qalması səbəbi ilə hamiləlik sona çatdırıldı. İnkişafdan qalmış hamiləlik dölün məhvinə səbəb olan hamiləlik patologiyasıdır. Bundan başqa müxtəlif səbəblər üzündən döl inkişafdan qaldıqda da hamiləlik inkişafdan qalmış hesab olunur. Baxmayaraq ki, yumurta hüceyrə uşaqlıq divarı ilə normal şəkildə birləşir. Tibbdə buna boş döl yumurtası deyilir. İnkişafdan qalmış hamiləlik istənilən yaşda və hamiləliyin istənilən dövründə inkişaf edə bilər. Statistika göstərir ki, risk qrupuna əsasən yaşı 35-dən yuxarı olan, artıq çəki, abort olunmuş, bəzi ağır xəstəliklərdən əziyyət çəkən qadınlar aiddirlər. Həkimlər həmçinin qeyd edirlər ki, inkişafdan qalmış hamiləliyə əsasən birinci trimestrdə rast gəlinir. Lakin bu, həmişə belə olmur. Mövzumuz inkişafdan qalmış hamiləliklərdir. Çox aktual, maraqlı mövzudur. Axır vaxtı inkişafdan qalmış hamilələrin sayı artıqdır. Bunun səbəbləri bir çoxdur. Virus infeksiyaları, digər infeksiyalar, stresslər. Ən çox qripdə, ağır keçirilən qripdən sonra hamiləlik inkişafdan qalır. Bir də çox müşahidə olunur kardiolipid, fosfolipid sindromlarında hamiləlik inkişafdan qalır. Biz nə vaxt bilirik ki, inkişafdan hamiləlik qalır? Erkən gəlişdə
ultrasas müayinəsindən hamilə keçir, hamilərin vaxtı təyin olunur. 6-7 həftəsində döldə embriyonda ürək döymə olmalıdır. 6 həftəsində ürək döymə yoxsa da hamiliyə deyilir, 1 həftədən sonra gəlsin. 7 həftəsində də ürək döymə yoxdursa da biz uşa bunu inkişafdan qalmış hamiləlik kimi hesab edirik. Axırıncı ay başı ilə götürürük, ultrasas müayinəsini üst-üstə gəlməyəndə də hesablayırıq ki, bu inkişafdan qalıbdır. Ola bilsin ki, axırıncı ay başı ilə, axırıncı ay başında məsələn olmalıdır 6 həftə, amma 3 həftə göstərir ultrasas müayinəsi. İnkişafdan qalmış hamiləlikdə ilkin əlamət hamilədə ürək bulanması varsa da o keçir, yoxdur. Bir də ki, qanlı ifrazat başlayır, az-az qanlı ifrazat gəlir. Axır vaxtı çox müşahidə olunur kardiolipid, fosfolipid sindromlar. Bu, hamilənin qan damarlarında xırda tromblar əmələ gəlməsi nəticəsində dölün qan dövranı pozulur, onda da döl inkişafdan qalır. Rast gəlirsə, inkişafdan hamiləlik qalıbsa da o hamiləliyi dayandırmaq lazım. Hamiləlik dayandırılandan sonra 6 ay fasilə veririk ki, ikinci hamiləliyə qalmasın və hamiləlik olmadan xəstə bütün analizlərdən keçməlidir. Sitomegalar virusdur, torç infeksiyalardır, kardiolipid, fosfolipid sindromlardır, koaqulogramma. Bunlar hamısı rubella yoxlanılmalıdır ki, səbəbi bilinsin ki, hamiləlik inkişafdan qalır. Biz qadın deyəndə yalnız onun zahiri gözəlliyi, cazibədarlığı deyil, həmçinin ana olmasını, dünyaya övlad gətirməsini gözümüz önündə canlandırırıq. Qadının varlığı yer üzündə insan nəslinin daim var olması və çoxalmasıdır. Hər dəfə uşaq dünyaya gələndə onun valideynlərini təbrik edirlər. Lakin son zamanlar qadın hamilə olanda həm özü, həm də ailə üzvləri narahat olur. Nə edəcəklərini, necə qərar verəcəklərini düşünürlər. Çıxış yolunu isə çox zaman abortda görürlər. Hazırda dünyada ən aktual problemlərdən biri abortlardır. Mütəxəssislər abortu tibbi və psixoloji cəhətdən zərərli olduğunu bildirirlər. Abort nədir və onun fəsadları necə olur? Abort haqqında danışmamışdan öncə biz deməliyik ki, hər bir qadın ailə yaradarkən, hər bir kütlük təbii ki, fikirləşirlər, neçə dənə bu ailədə uşaq olacaq, yəni ailəni planlaşdırırlar. Ailəni planlaşdırarkən bunlar deməli arzu olmaz hamiliyyətdən qorunmaq usulları haqqında məlumatlı olmalıdırlar. Bu böyük şəhərlərdə ümumiyyətlə ailə planlaması mərkəzləri yaradılıb. Onunla Bakıda da var ailə planlaması mərkəzi, Gəncədə də ailə planlaması mərkəzi var. Bu nə üçün bu mərkəzlər? Bu mərkəzlərin əsas məqsədi qadının sağlamlığını qorub saxlamaqdır. Yəni, sağlam qadından sağlam da uşaq olacaqdır. Qadın ümumiyyətlə fikirləşirkən, həm yoldaşı, həm özü bir və ya iki uşaq olandan sonra fikirləşirlər ki, ayrı hamilə, qadın hamilə olmasın. Bu məqsədlə ailə planlamasında işləyən həkimlər sırf qadının sağlamlığından məşğuldurlar və onlara kontrasepsiv vasitələr haqqında məlumat verirlər. Nə deməkdir kontrasepsiv vasitələr? Yəni, arzu olunmaz hamiliyyətdən qorunmaq usulları haqqında məlumat. Onlar çoxdur. Və təbii ki, bu şəhərdə qadın məsləhətxanalarında, doğum evlərində də təkcə ailə planlaması yox. Bütün mama ginekoloqlar və təbii mamalar da ailə planlamasında kontrasepsiv vasitələr haqqında qadınlara məlumat verməlidirlər. Bunun üçün deməli sahəyə çıxan mamalar da müraciət qadın məsləhətxanasına, ailə planlamasına, doğum evinə hər hansı bir problemlə müraciət edən qadınlara kontrasepsiv vasitələrdən, yəni arzu olmaz hamiliyyətdən qorunmaq vasitələrdən deməli həkim onlara məlumat verir. Qadın deməli əgər kontrasepsiv vasitələrdən düzgün istifadə elərsə, arzu olmaz hamiləlik olmur. Yəni qadın öz sağlamlığını qoruyub saxlayır. Bu da əsasən həkim əgər qadın gəlir müraciət edirsə, həkim bütün kontrasepsiv vasitələrdən ona məlumat verir. Qadın təbii ki, onlara diqqətlə qulaq asır və bir kontrasepsiv vasitənin üstündə dayanır. O kontrasepsiv vasitəni seçərkən həkim bu vasitədən daha
düzgün məlumat verir, daha dəqiq məlumat, düzgün, daha dəqiq məlumat verir və həkimlə qadın bir tandemə gəlirlər, hansı üsul, bu üsulu necə istifadə etmək lazımdır. Təbii ki, düzgün istifadə elərsə qadın arzu olmaz hamiləlikdən qorunacaqdır. Bir de görürsünüz, kadın ya düzgün kulağı asmır, ya düzgün başa düşmür, ya məlumatı yaddan çıxardır, onda kadın təbii ki hamilə qala bilər. Hamilə qalanda bunlar evdə götürüb qoy edirlər və fikirləşirlər ki, bu hamiləlikdən bu kadın azad olmalıdır. Və gəlirlər, ara gəlirlər, yəni bu fikirə gəlirlər ki, yəni bu uşağı götürsünlər, yəni abort olunsun. Abortu da müraciət eləyəndə, yəni biz indi abort haqqında danışanda, abort da ailə planlanmasının ən axırıncı bir vasitəsidir. Abortlar var təhlükəli və təhlükəsiz abortlar. Yəni abortun təhlükəliyini ölçməkdən ötəri biz əsasən bir neçə bir kurallar var. O kurallar, birinci, qadın hamiləlik nə qədər böyük olarsa, o qədər bu təhlükəlidir ananın sağlamlığına. İkincisi, abort eləyən həkim, tibb işçisi mütləq professional olmalıdır. Dördüncü, bu abort mütləq tibb müəssisəsində olmalıdır. Və beşinci, əgər qadın gəlirsə aborta, onun qadın sağlam olmalı. Təbii ki, kəskin respirator xəstəliyi qızdırma ilə müraciət eləməməlidir. Burada əgər bax bu kurallara qadın rəyət eləyirsə, onda deməli təhlükəsiz abort ola bilər. Nə qədər hamiləlik kiçiksə, 8-9 həftəliyə kimi, onda abort da təhlükəsiz olur. Təbii ki, biz təhlükə deyəndə abortun özünün ağırlaşmaları da var. Yəni var erkən ağırlaşmalar və gecikmiş ağırlaşmalar. Abort olunarkən birincisi qadında o məqamda döl yumurtası tam çıxmasa qanaxma baş verə bilər. Qadının o məqamdakı gəlir aborta durumu kəskin respirator xəstəlik var və hər hansı bir xəstəlik varsa bu abort infeksiyalaşa bilər. Yəni qadında qızdırma ola bilər. Və ən axır erkən ağırlaşmalardan odur ki, uşaqlığın tam deməli uşaqlığın pozulması ola bilər. Deyir perforasiya, uşaqlıq perforasiya oluna bilər. Çox ağır ağırlaşmadır abort məqamında. Abortdan sonra ağırlaşmalar odur ki, birinci iltihabı xəstəliyə belə gələ bilər. İltihabı xəstəliyin nəticəsində sonsuzluq yaranır. Təbii ki, borular tutulur və qadında sonsuzluq yaranır. İkinci, qanaxmalar nəticəsində abort məqamında və ondan 1-2-3 gün sonra qadında anemiya yaranır. Təbii ki, anemiya olan ana yenə dünyaya uşaq gətirərkən bu qadının birinci özündə fəsadlar yaranır. Qadının qan azlığı olarkən döl ana bətnində inkişafdan dayana bilər, döl ana bətnində ölə bilər və erkən doğuş ola bilər. Doğuş məqamında da az çəkili uşaqlar dünyaya gəlir. Disfunksiyalar, bəli, fizioloji problemdə belə bir disfunksiyalar yaranır, bu da qadının səhhətinə çox bir ziyan vurur. Endokrin pozunluqlar əmələ gəlir, bu da qadında kökəlmə verə bilər və qadında hər hansı bir endokrin patologiya yarana bilər. Bu abortun ağırlaşması. Ona görə də mən bütün əhaliyə müraciət edirəm ki, bəli, indi təhlükəsiz abortlar var. Medikamentoz abortu, vakum aspirasiyadır, şprizanda. Yenə də çalışsınlar, arzu olmaz hamiləlikdən qorunsunlar. Çünki nə qədər də olsa abort bədənə çox ziyandır. Adicə meyvə yetişərkən, yetişmiş meyvəni əlinizə atanda adətən yetişmiş meyvə alma öz ucunuza düşür. Amma kal meyvəni güclə qopardırsınız. Elə də ana bətnində inkişaf eləyən dölü siz abort edirsiniz. Onda bütün bədəndə, qadının bütün bədəndə dəyişiklər olur. Təbii ki, bu çox böyük ziyan vurur qadın orqanizmisində, reproduktiv dövrünə. Ümumiyyətlə, bir də görürsünüz, hamiləlik dövründə nə qədər də fizioloji doğuş hamiləlik keçsə, hər bir qadında, bütün deməli, hamilə qadın müraciət edəndə qadın məsləhətxanasına,
ona deməli klinik protokollara uyğun müayinələr aparır. Bir də görsün, bütün hər şey normaldır, heç bir infeksiya, heç bir deməli, problem yoxdur, eksogenital patologiya. Qadında başlayır vaxtından əvvəl toxuşlar. Bir də görsünüz, qadın müraciət edir və deyir ki, məndə elə bir doktor fikir verin, qarnım biraz aşağı düşür. O niyə olur? Bu, onu göstərir ki, qadında vaxtından əvvəl doğuş başlayır. Təbii ki, 38 həftəsindən yuxarıda normal doğuş sayılır 37 həftəsindən 41 həftəsinə kimi. Və bu qadında əgər bu dövrdə 37 həftəsindən 41 həftəsinə kimi, yəni doğuş baş versə bu qorxulu deyil, artıq yetişkən olur deyil. Sadəcə, əgər bu 38-39 həftəsində biz deyirik adətən qadın gəlir, görük qarın yavaş-yavaş aşağı üçün. Niyə? Döl ana bətnində böyük çanaqdan düşür kiçik çanağa və bunun dölün biomexanizması var. Əvvəlcə o durma formaları var. Kiçik çanağa düşəndə qarın da aşağı düşür. Əgər hər hansı bir hamilədə vaxtından öncə görünür ki, qarın biraz aşağı düşür. Normada əvvəldən elədi, o ayrı məsələ. Amma görülür ki, qadın hamiləlikdə qarını biraz aşağı düşür, o göstərir ki, burada vaxtdan əvvəl doğuş başlaya bilər və adətən elə qadınlar şikayət edirlər ki, belimdə ağrı var, qarnımda ağrı var. Mütləq elə qadını stasionara qoymaq və onu müayinə eləmək lazım və müşahidə eləmək lazımdır. Yəni ki, vaxtdan əvvəl doğuş olmasın. Süd dişinin zamandan tez çəkilməsi daimi dişlərin yerində çıxmasına əngəl yaradır. Təəssüf ki, bizdə əhali süd dişinə diş kimi əhəmiyyət vermir. Bir çox valideynlər uşağın dişində qaralma, kariyes olanda buna adi bir hal kimi yanaşır. Uşağı həkimə ağrı olanda aparırlar və dişin çəkilməsini istəyirlər. Salam. Gəl bura. Həkimənin qızının 8 yaşı var, onun süd dişi, ağzındakı süd dişinin arxasından yenə diş çıxıb. Yəni problemimiz odur, istəyirdik ki, siz baxasınız və mən onu bildirmək istəyirəm ki, mənim özümün də süd dişlərim hələ də ağzımda qalmaqdadır. Bunun səbəbini bilmək istəyərdim, həm də onun gələcəkdə nə kimi problemləri ola bilər? İlkin olaraq sizi yönləndirək rengen müayinəsinə, ondan sonra müayinəmizi ikinci səsinə keçərik. Hər kəs bilməlidir ki, süd dişlərinin rolu böyükdür. Əvvəla onların estetik baxımdan önəmi var. Ən önəmli məqamlardan biri isə süd dişlərinin vaxtından tez düşməsi, çəkilməsi hallarında altdan çıxan daimi dişlərin rəhbər funksiya yerinə yetirməsidir. Süd dişi zamandan tez çəkilərsə, daimi diş çənənin başqa bir yerindən, ya damağın iç, ya da bayır tərəfindən çıxır. Bu isə gələcəkdə ciddi problemlərə yol açır və ortodontik müalicə tələb olunur. Mütəxəssislər qeyd edir ki, hamilə qadınlar hamiləlikdən öncə mütləq dişdə, ağızda olan problemlərini həll etməlidirlər. Anada kariyes varsa, bu uşaqlara da keçir. Bunu da nəzərə almaq lazımdır. Rengenin qan müayinəsinin nəticəsində baxdıqda onu görürük ki, hal-hazırda görürəm ki, heç bir problem yoxdur. 6 yaşında böyük azı dişləri çıxıb, hal-hazırda alt çənəsində süd dişlərinə əlavə öz dişləri gözləyir. Yəni, süd dişləri vaxtı-vaxtında düşsə, hər biri, öz dişləri vaxtı-vaxtında öz yerində və tam şəkildə çıxacaq. Alt çənəsində ön tərəfdə frontalda olan mərkəz kəsici hal-hazırda çıxmaq istəyir, öz dişidir. Yəni. Süd dişi gecikdiyinə görə, yəni düşmə vaxtı artıq ötüb, 8 yaşı tamam olacaq da, yəni, düzmü? Bəli. 8 yaş tamam olana qədər o düşməlidir artıq ki, yerdən gələn, arxadan çıxan, altdan çıxan daha doğrusu öz dişi tam düzgün və doğru alveolda otursun yəni. Süd dişinin düşmədən yenisinin çıxması, yəni nədən asılıdır? Yəni problem nədədir? Ya, problemdir mi yoxsa? Problem demək olmaz ona. Süd dişinin vaxtından tez düşməsi bu problem demək olar ona. Vaxtından gec düşməsi problem demək olmaz. Sadəcə olaraq altdan gələn diş, altdan gələn dişin tacı var olan süd dişinin kökünü sovurmalıdır. Yəni bu fiziyoloji bir prosesdir. Bu belə olmalıdır. Altdan gələn diş gecikdiyi halda
yani var olan süd dişinin kökünü sovurmasa, yani onu belə deyək, əritməlidir, əritməsə süd dişi düşə bilməz. Rentgenoqram müayinəsi olunmalıdır uşaq 6 yaşında, 6 yaş 9 yaş arasında, bu mütləqdir. Çünki elə ola bilər ki, var olan süd dişinin kökü sovulmaya bilər. Çıxacaq, yani öz dişi, uşağın öz dişi hazır ola bilər, yani çıxmaq üçün. Sadəcə olaraq diş sovurulmadığına görə, diş kökü sovurulmadığına görə çıxa bilmir və yanından çıxır. Hal-hazırda sizin uşaqda yani proses belədir. Diş çıxmaq istəyir, hazırdır. Sadəcə olaraq süd dişi düşməyib deyə o diş çıxa bilmir. Onun çıxması üçün biz ona yardım etməliyik. Yəni o dişi ekstirpasiya etməliyik. Yəni o diş çıxarılandan, süd dişi çıxarılandan sonra o yenidən gəlib təzə çıxan diş onun yerinə oturacaq mı? Yəni əyrilik olmayacaq? Gecikmiş hallarda maalesef yani bu mümkün deyil. Çıxan süd dişi tam alveolda düz otura bilməz, otura bilmir. Onun üçün ortodontik aparellər, yəni aparatlar və ortodontik müalicə, yəni breket olsun, breket kimi kappalar və ya plastinkalar olsun, onların yardımı ilə kömək edir ki, həmən diş sıraya düzgün düşsün. Breketlər nə vaxt istifadə olunmalıdır? Breketlərin istifadə müddəti belədir. Qız uşaqlarında və oğlan uşaqlarında fərqli olur. Çünki yetişkinlik zamanı onlarda fərqlidir, fizioloji proseslər fərqli getdiyinə görə. Qız uşaqlarında sümüklənmə prosesi tam getmədiyinə görə, irəliləmədiyinə görə ən ideal vaxt menstrual siklin başlamağına 6 ay qalmışdır. Bu da düşür təxminən 11-13 yaş aralığına. Oğlan uşaqlarında isə fizioloji proseslər biraz gecikdiyinə görə 12-14 yaş aralığıdır. 15 yaşa da çata bilər bəzi hallarda. Bu aiddir breketlərə, amma ortodontik aparellərdə 6 yaşdan, 5 yaşdan, 4 yaşdan da istifadə eləmək olar, lazımdır. İndi buyurun keçin, müayinə edəyəsin qızınızı, baxaq. Daha öncə həkim qəbulunda olmuşsunuz, yəni övladınız üçün? Xeyr, olmamışam. Yəni keyici falan istifadə olunmur? Xeyr, istifadə olunmur. Bizim də hal-hazırda test edək dəri altına. Baxaq görək, allergiyası var mı, yoxsa yox? Nəticəsi müsbət oldu. Yəni allergiya və digər yəni bir mənfi bir şey görmədikləri də ona görə rahatlıqla keçicini istifadə edə bilərik. İynədən öncə yeri keçmə istifadə edirik kel formasında. Bu dişi hal-hazırda çəkəcək, yerinə gələn öz dişi düz çıxacaq, arxadan gələn diş. Sadəcə olaraq yəni bununla proses iş bitmir. İzləmək lazımdır dişin oturuşunu, yəni gedişatını, hansı formada çıxacaq, yönü hansı tərəfə olacaq. Yəni əgər düz olmasa, frontal tərəfə baxmasa biz onu aparatla düzəltməliyik. Ona görə də mütəmadi olaraq, yəni mütəmadi dediyim 3 aydan bir ən azı kontrol müayinə üçün yer gətirməliyik. İğnəni vurduq, keymə tam olandan sonra dişi çıxardacaq. Siz bayaq dediniz ki, sizin də ağız boşluğunuzda süd dişləriniz hələ də durur. Yaşınız neçədir? 32. Sizdə genetik olaraq yatqınlıq var süd dişi qalmasına. Övladınızda da ola bilər bu olsun. Ona görə də sizdə artıq, belə deyək,
rengen çəkdi, rengen müayinəsində olmuşsunuz yəqin ki. Bəli, olmuş. Bayaq da söyləmişdiniz ki, məncə orada heç bir diş qalmayıb, yəni olan ancaq süd dişlərinizdir. Ümumiyyətlə sizdə diş sayında problem olub, yəni sayında problem olub, az olub. Övladınızda dişlərin hamısı sayı yerindədir, sadəcə olaraq ardıcılıqda problem yarana bilər. Müşahidə olunur indi hal-hazırda. Ona görə də kontrolda saxlamaq lazımdır ki, sizdə kimi olmasın. Bəs mən nə edə bilərəm? Siz yalnız ortodontik müalicə edə bilərsiniz. Ortodontik müalicə dediyim, yəni breketlərlə diş sırasını tam bərpa edə bilərsiniz. Dişləmi tam bərpa edə bilərsiniz. Ondan sonra əgər ehtiyac olarsa, süd dişləri xırda olduğuna görə, onların tacını böyütməkdən ötürü ehtiyac olarsa, müxtəlif qapaqlarla süd dişlərinin tacı balaca olduğuna görə onların tacını böyüdə bilərsiniz. Yəni bərpa edə bilərsiniz. Ancaq gələcəkdə bunu dəyişmək ehtimalı yoxdur? Yəni onların düşmə ehtimalı var mı? Yoxdur? Onların düşmə ehtimalı xeyri yoxdur. Uşaqlarda süd dişi çəkimində xüsusi diqqətlə yanaşmaq lazımdır diş çəkiminə, yəni güc istifadə etmək olmaz. Maksimum dərəcədə ehtiyatla çıxarmaq lazımdır ki, altdan gələn dişin tacı zədələnməsin. Aşağı bastıqda və ya yana, sağa, sola bastıqda ətrafdakı dişləri, yandakı, soldakı, sağdakı dişləri və altdakı dişin tacını zədələnə bilər və oradan çıxan diş damaq altından, diş əti altından çıxan diş artıq kariyes çıxa bilər və yaxud çıxdıqdan bir neçə ay sonra kariyes əmələ gələ bilər o dişdə zədələndiyinə görə. Ona görə xüsusi ehtiyatla yanaşmaq lazımdır uşaqlarda süd dişinin ekstirpasiyasına. 2 saatdan sonra yemək yeyə bilər. Yeməyi və suyu, mayəni qaynar halda isti halda olmasın, otaq temperaturunda olsun. Bu qədər. Ağrı olmayacaq çox güman ki, böyük ehtimalla. Olsa da ağrı kəsində istifadə edə bilərsiniz. Çox sağ olun. Buyurun. İdman sağlamlığın cövhəridir. Xüsusən hamilə olarkən yüngül idman düzgün hamiləlik yaşamağınızı təmin edir. Hamiləlik ərzində özünüzü yorğun hiss edəcəyiniz vaxtlar ola bilər. Bu zaman idman sizə enerji, güc və dözümlülük verəcək. Hamiləlikdə idman lazımdırmı? Bu sualın cavabını mən bu gün sizə verəcəm. Başlayırıq deməli, ilk hərəkəti göstərirəm mən sizə. Lazım olan hərəkətləri. Deməli, keçirik bir tərəfdən. Baxın, deməli, burada nəyə görə biz? Bizim üçün əsas stol və yaxud da yanı tutmaq üçün bir yer lazımdır. Çünki hamilə qadınları çox yəni, güc salmaq olmaz yəni, bu hərəkətlərdə. Ona görə haradansa kömək almaq lazımdır. Amma ehtiyatla edirik. Deməli, baxırıq hərəkətin yerinə yetinmə qaydasına. Elə, yavaş-yavaş, tələsmədən bu hərəkəti yerinə yetirdik. 10-12 sayla edirik, 4 yanaşma ilə. Mütləqdir, yəni mütləqdir burada haradansa tutmaq, çünki yıxılma ehtimalı daha çoxdur. Əsas tələsməməkdir. Düşdüyümüz vaxt yavaş-yavaş, qalxdığımız vaxt yenə də hərəkəti tələsmidir, yerinə yetirdiyimiz vaxt. 4 yanaşma edirik burada. 10-12 sayla. Tələsmədən yerinə yetirilir. Çünki dediyimiz kimi, hamiləlik dövründə çox gücə salmaq olmaz qadınları. İdmanın deməli xeyri nədir bu dövrdə? Yəni, idman diabeti qoymur qalxmağa, metabolizmanı artırır ən əsas amillər. Hamiləlikdə lazım olan əzələ qruplarını, doğuşda lazım olan əzələ qruplarını daha çox inkişaf elətdirir. Əsas yanı, məqsədimiz budur. Deməli, keçir ikinci hərəkətə. İkinci hərəkət, yəni dizimizi yerə qoyuruq, aha, bu tərəfdən. Bir əlimizi oradan tuturuq, tələsmədən yenə də burada bir dizimiz yerə dəyir, yavaş-yavaş qalxırıq tələsmədən.
Burada da yenə mütləq tutmaq, əlimizi tutmaq mütləqdir. Kömək almaq, köməksiz çalışın etməyin bu hərəkəti. Yenə deyirəm, yıxılma ehtimalı daha çoxdur. Normal, adi qadınlara baxdığımız zaman. Burada da hər əyağa 4 yanaşma, 10-12 sayına edirik bunu. Ağırlıqdan istifadə eləmirik, qəti ağırlıqdan istifadə eləmirik öz çəkimizlə. Öz çəkimizin ağırlığı bəs edir bizə. Deməli, hansı qadınlara olmaz bu dövrdə, hamiləlik dövründə məşq eləmək? Əgər diabet yüksəkliyi varsa və yaxud da tez doğuş riski varsa, qəti sürətdə yəni çalışırıq idman etməyə, yəni mütəxəssissiz ümumiyyətcə yəni, idman etməyə evdə tək olduğumuz vaxt və yaxud da həkim məsləhətsiz yəni, bunları eləmirik. Çünki yəni, doğuş riskini daha çox artıra bilər bu. Tələsmədən, burada da tələsmədən yerinə yetirir hərəkəti. Dizimizi yüngül, yüngül vəziyyətdə yerə vurmaq olar, yüngül. Daha çox deməli hamiləlikdə yəni olunan məşqlər məşqçi nəzarəti altında olsa daha yaxşıdır, daha məsləhətlidir. Çünki yəni peşəkarlarla işləmək daha sizə uyğun olar. Amma yenə deyirəm, ev şəraitində deyilmək olar bu hərəkətləri. Sadəcə yəni çalışaq yanımızda bir nəfər olsun ki, hər an yəni yıxılma ehtimalı və yaxud da başqa bir şey olmasın, başqa bir problem yaramasın. Deməli keçirik üçüncü hərəkətimizə. Burada da yenə 4 yanaşma eləyəcəyik. 10-12 sayla tələsmədən əlimizi tuturuq, sağ ayağı qaldırırıq. Aha, tam. Tam qaldırırıq. Yavaş-yavaş qaldırırıq, yavaş-yavaş saldırırıq. Yavaş-yavaş qaldırırıq, yavaş-yavaş saldırırıq. Əsas məqsəd burada əzələni hiss eləməkdir. Yəni, əzələni hiss elədiyimiz var, daha çox xeyir aladı bu hərəkətdən. Deməli, keçirik dördüncü hərəkətimizə. Dördüncü hərəkətimizə arxaya, əyrimizi arxaya aparacaq. Burada da yenə 4 yanaşma, 12-12. Yenə də burada da tələsmirik, ayağımızı qaldırdığımız vaxt, saldığımız vaxt yavaş-yavaş kontrol ilə edirik. Bəs elədim məncə. Keçirik son hərəkətimizə. Yəni son hərəkətimiz deməli burada heç bir yerdən tutmuruq. Çünki bu hərəkət yerdə olunur, yerdə göstərilir. Texnikaya xahiş edirəm diqqət yetirək ki, əsasən yəni burada bu idman növündə texnikanı düzgün yerinə yetirmək lazımdır ki, yəni xeyrini görə bilək. Deməli yerdə bu hərəkəti edirik. Mən ilk öncə göstərirəm sizə, özüm göstərim, sonra keçərik anlayırsın. Deməli əlimizi qoyuruq bu vəziyyətdə. Sağ ayağımızı qaldırdığımız vaxt sol əlimizi qaldırırıq. Ardından sol ayağımızı qaldırdığımız vaxt sağ əli qaldırırıq. Burada da yenə göstər. Yenə də 4 yanaşma hər əl və ayağa 12-12. Aha, sağ əl, sol əla. Bu qaydada əlimizi tam açırıq. Əla. Tələsmirik. Əla. Burada da bu hərəkəti birdən-birə yerinə yetirmək, yəni ola bilər ki, yəni çətin olsun sizin üçün, yavaş-yavaş, tələsmirik. Burada da böyrdə bir nəfər kömək də eləyə bilər, bel nahiyənizdən tutub kömək eləyə bilər. Ay Allah, bəs elədi məncə. Əsas deməli, bu 5 hərəkətləri yerinə yetirir. Mən belə düşünürəm ki, bəs edər. Çünki yenə deyirəm, hamiləlik dövründə əsas olduğumuz üçün çox yəni, yüklənmə etmək olmaz. Bu qədər. Sağımızın ən böyük problemlərindən biri şəkər xəstəliyidir, hamımızın bildiyi. Gec-gecə də insanlar arasında yayğınlaşmaqdadır və artmaqdadır. Hər gün daha verilmiş şəkər xəstələri siyasında bir nəfər daxil olur. Ən çox da şəkər xəstəliyindən əziyyət çəkən xəstələrimiz arasında hamilə xəstələrimiz də təbii ki vardır. Əvvəla onu demək istəyirəm ki, şəkər xəstələri tip 1, tip 2, gestasional diabet deyə fərqli tiplərə bölünür.
Tip 1 diabetler ömrü boyu insülin çatışmazlığı sebebiyle əmələ gələn bir xəstəlikdə belə deyim, ömrü boyu insülin alırlar. Tip 2 diabetler sonradan şəkər xəstəliyi əmələ gəlir. Bir de var izole olarak sırf hamilelikte gördüğümüz gestasyonel tip diabet dediğimiz bir xəstəlik. Gestasyonel diabet, yenə deyirəm, adından da göründüyü kimi sadəcə hamilələrə məxsus bir xəstəlikdir. Bu ola bilər ki, əvvəldən onlarda bəlkə bir insülin dərəcəsi var idi, sonradan üstündə şəkər xəstəliyi əlavə olundu. Ya da ola bilər ki, sadəcə hamiləlik vaxtında əmələ gəlibdir. Onun əmələ gəlmə səbəbləri də yenə digər xəstələrimizdə olduğu kimi, yəni şəkər xəstələri necə əmələ gəlirsə, bəziləri irsən ailədən gələn bir genetik pozitif nəticəsində, bəziləri sırf bədən quruluşu, obezite, nə bilim, yemək, yəni belə deyək də, yemək içmə tarzı şəklində əmələ gəlir. İndi belə deyək, şəkər xəstələri olub-olmadığını hamilələr təbii ki, əvvəldən bilməyə bilərlər. Ona görə də dünyanın bütün ölkələrində, bizim ölkə də içində olmaqla, bütün hamilələrə 24-cü və 26-cı, 28-ci həftələrdə daha doğrusu OGTT deyilən bir test uygulanır. Bu testin uygulanma səbəbi bu hamilələrdə gizli bir şəkər varmı, onu aşağı çatmaqdır. Təbii ki, bütün hamilələrin hamısını etdirməyə bilərik. Takipdə onların baxdığımız analizlərində azlıq glukozunda az da olsa bir artma varsa, ailəsində bir diabet varsa, bədən quruluşunda normaldan daha əvvəldən olan, yəni hamiləlikdən qabaqdan olan bir köşlük deyim, yəni bir obezite varsa, o xəstələrdə özəlliklə mütləq istəyirlər. Çünki ola bilsin ki, onlarda həqiqətən də şəkər xəstəliyi və gestasyonel diabet vardır. Bəzən də amma nə ailədə, nə bədən quruluşunda bir problem olmadan da yəni gestasyonel diabet çıxa bilir. Bir sual oluna bilər ki, hansı metodla necə yoxlanır? O hamilələri, belə deyim, 24-cü və ya 25-ci həftələrdə ya ginekoloqlar, ya endokrinoloqlar, ikisindən biri, ən çox ginekoloqlar, o OGTT testi dediyimiz testə yolluyor. O testdə birinci saatda əgər, iki forması var onun da, yenə də belə də bölüm, iki forması var, ya 50 mg glukozanı yoxlayırlar, ya 100 mg glukozanı, ya da birbaşa 75 mg glukozanı. Birinci saatda baxılan şəkər, əgər 180-in üstündədirsə 75 mg'lıqda, o zaman bu xəstələrdə şəkər xəstəliyi vardır deməkdir. Və ondan sonra bu xəstələri artıq ginekoloq ya endokrinoloq yönləndirərək ya özü birbaşa nəzarətdə saxlayır. Şəkərlərini ölçməsini istəyir xəstədən. Xəstə şəkərini ölçdükdə həqiqətən də gün boyunca xəstənin şəkərləri yüksək çıxırsa, deyim ki, məsələn, ac qarnında xəstənin şəkəri 95-in üstündə gəlirsə, yeməkdən 1 saat sonra 140-ın üstə gəlirsə və ya 180-in üstə gəlirsə, bu xəstələr artıq gestasyonel diabet xəstə qrupuna daxil olurlar. Ondan sonra bu xəstələrdə yönəltmək necə olur? Bu xəstələri ilk müalicə edəcək şəxs dietoloqlardır. Birinci xəstələrin dietinə fikir verməlidir. Yəni belə deyim, dietoloqlar o hamilələrə biraz bədən quruluşuna görə, çəkisinə görə, hamiləliyin gedişatına görə, tək bir uşaqdır, iki bir uşağı var. Yəni bu faktorları, ailədən gələn irsi faktorları, daha əvvəldən bir belə bir xəstəlik yaşayıbmı onu, daha əvvəlki hamiləliyində belə bir şey olubmu onu, bunların hamısını nəzərə alaraq bəzi yeməkləri kəsməsini, azaltmasını, bəzi şeyləri daha çox yeməsini onlara məsləhət görür. Bu vaxtda həmin hamilələrin 10 xəstəsindən, belə deyim, 10 xəstədən 8-ində şəkər sadəcə dietlə normala gəlib düşür və bu xəstələr hamiləliyin sonuna qədər belə dietlə də davam edirlər. Amma yox, bəzi xəstələr gəlir ki, içərində, məsələn 10 xəstədən 2-si deyim, yəni çox 20 xəstədə, bu xəstələrdə dietə rağmen, yəni diet etməsinə baxmayaraq, yenə də şəkər xəstəliyi davam edir, yəni belə deyim, daha doğrusu şəkər yüksək olur, yəni belə deyim. Ona görə bu xəstələrə artıq nə dietoloq, nə qadın doğum, yəni ginekoloqlar müayinə etməyə bizə göndərirlər birbaşa. Endokrinoloqlara, ya daxiliyyə həkimlərinə, terapevtlərə fərqi yoxdur. Bizə gəldiyi zaman xəstələrdə belə bir müalicə strategiyamız var. Dünyada hələ indiyə qədər işlənən diabet dərmanlarından heç biri hamiləlikdə işlənməsinə icazə vermir, heç birinin. O xəstələrə sırf insülin başlamağa icazə vardır dünya tibbinə görə. Bəlkə gələcəkdə yeni tablet qala hamiləlikdə işlətmək üçün hazırlanır, çıxacaqdır. Amma hal-hazırda sadəcə insülin işlənə bilir. Ona görə də əgər dietlə düzəlmirsə o hamilənin şəkəri, onda insülin başlayırıq. O insülin başlaması da yenə də dediyim bayaqki faktorlar hamısı ona aiddir. Xəstənin kilosu, boyu, özəlliklə kilosu çox önəmlidir. Xəstənin yemə alışqanlığı, həyat tərzi, ailədən gələn genetik bunları nəzərə alaraq zəif dozdan başlayıb artıra-artıra lazım olsa insülin dozalarını yüksəyə çıxarda bilirik və ya başladığımız dozdan davam edə bilirik. Burada bizim məqsədimiz nədir deyə sorulsa əgər, çalışırıq ki, hamilələrdə ac qarında şəkəri 80-100 arasında gətirək. Diyetin də məqsədi budur, insulinin də məqsədi budur. Yemək sonrası isə məqsədimiz belədir ki, onlarda 1 saat sonraki, yeməkdən 1 saat sonraki şəkər 140-ın altında olmalıdır. O nədənlə də
mütləq yani insulin dozasını ya diyeti buna görə ayarlamalıyıq. Belə bir sual onunla bilər ki, əgər hamilə diabeti varsa və heç bir müayinə etdirmək istəmirsə, nə kimi ziyanlar ola bilər xəstəyə? Yəni niyə diabeti şəkər müalicə etdirməlidir hamiləlik müddətində? Çox yüksək olmasa da bir ziyanı varmı? Belə suallar ola bilər. Belə deyim, digər xəstələrdən də bildiyimiz kimi şəkər xəstəliyinin çox yəni ayrı-ayrı orqanlara ziyanı vardır. Hamiləlikdə özəlliklə diqqət edilməsi gərəkən şeylərdən biri sadəcə ananın özü deyil, həm də uşaqdır çünki. O nədənlə şəkər yüksəkliyi uşağın özünə də ziyan vurmağa başlayır. Anaya da ziyan vurur. Ayrı-ayrı həm anaya, həm uşağa ziyan vurduğu üçün mütləqdir ki, analar kontrolda qalsınlar, şəkərlərini nizamda saxlasınlar, lazım olsa həm diyet, həm insulin müalicəsi alsınlar. Bunlar mütləqdir. Belə deyim, əgər ana heç bir şey etdirmədən şəkəri yüksək formada, yəni belə hamiləliyini bitirərsə, ola bilər ki, uşaqda anomaliyalar əmələ gəlsin, uşaqda məsələn deyim, sidistinsiya sistemində olsun, beyində olsun, ayrı-ayrı orqanlarda, ürəkdə olsun, fərqi yoxdur, anomaliyalarla doğula bilər. Ola bilər ki, uşaq normadan çox böyük olsun məsələn. Ən çox diabetik anələrdə gördüyümüz uşaqları 6 kilo hətta yəni bu kilolara qədər çıxırlar. Çünki şəkər uşağın böyüməsinə təsir elədiyi üçün o ana bətnində. Ondan başqa çox yüksək şəkəri olan analar vardır. Müalicə etdirməsələr vaxtından əvvəl doğuş ola bilər anada. Ondan sonra doğuş və zamanı başqa şikayətlər ola bilər. Hətta başqa bir problem də belədir ki, bəzi qadınlarda bildiyimiz kimi, yəni normal doğum deyil, sezeryanla, yəni belə deyək də hamiləlik sonlandırılır. Onlarda özəlliklə şəkərə diqqət etmək lazımdır. Çünki əməliyyatın özündə şəkər yəni istənilən bəlli bir rəqəm arasında qalmalıdır. Əməliyyat yaxlaşımı tam başqadır. Ona görə mütləqdir ki, hər ana vaxtı çatanda, özəllə 24-26-cı həftədə əvvəldən də bir şübhə varsa, lap tez də yoxlana bilər ki, məsələn, bu adam yəni belə şübhəsi var ginekoloqun ya endokrinoloqun yoxlansın, düzgün lazımi müalicəni alsın, bu xəstəlikdən qurtulsun yəni belədir.